Gözlerim görse de, ayağım, elim əsalı olanda dayansın ürək. Mənə 100 il ömür arzulamayın. Bu kadar yaşayan hansı çiçəkdi? Mən yaşda kalmırsa tay tuşum tayım, qurdla qiyamətə qalmaq deməkdir. Mənə 100 il ömür arzulamayın. Mənə 100 il ömür arzulamayın. Yerişim, gülüşüm, səsim bitməsin. Məndən cavan olan, gümrah olanlar çiğnimdə dünyadan köçüb getməsin. Mənə elə ömür arzulayın ki, ölüncə ünvan tək çağlaya bilim. Qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Tanrıdan bir ömür diliyim mənə. Həyatım sevgiyle baxsın üzümə. Görsün, yad payına şərik deyiləm. Gərək olmayanda özüm özümə. Deməli, heç kəsə gərək deyiləm.